23 avqust Kəlbəcər rayonu bu Pışqa deyilən yerdəyik biz indi. O vaxtı şapların başının üstə qoşdaşda Pışqa quraşdırılmışdı. Televiziyalərə götürücüydü bu. Ermənilər bunu yıxıb bu vəziyyətə salıbdı. Bir dənə burada dağın başında bu buna da imkan vermişlər ki qalsın yerin. Bunu da yıxıblar bu vəziyyətə. Görürsünüz. Rovdu. Görürsünüz. Bu yandan biz indi Kəlbəcərin qarşısındayıq. Kəlbəcər də var burada. Görürsünüz. Viran olmuş Kəlbəcər. Və Kəlbəcərin ərazisi tamamilə viran olur. Sabit Həmoğlu ilə gəldik buradan. Sınır kilisənin başının üstünə çıxdıq gəldik. Gedirik Qaraçanlı, baş Qaraçanlı yaylağına. Ağca qıza gedirik. Gördüyünüz bu yollarda ermənilər çəkibdi. Deməli Yelicənin başının üstündən basar keçərə ikinci yoldur. Bu biri sol mənim sol tərəfimdə olan da köhnə yol. Burada Yerlicə tərəfdir, görsənir. Belə özəl hər bir tərəf cənnətdir. Boş daş odur da, həm olur. Boş daş, qabaqda iki dənə təpə. Hə, bu iki dənə təpə qoş daş adlanır. Qoş daşdır. Burada Dilyamin kəndidir, Şaplar kəndi. Dilyam Əskərov gəlir bu Şaplar kəndini hər il ziyarət edirdi o vaxtı. Sonra bir cüzi səhvə görə əsir götürüldü. Qoşdaş daşı Pışqa deyilən ərazi. Bu da həmin Pışqadır. Buradan da paylanırdı. Belə bir şey televizor bir digər kəndlərdə tutmaq üçün. Bu binanda bu Şükrəcü və tikiflər o vaxt işləyirmişdir. Həm olun, dəli dağda Hə, dəli dağda